yoşan qoxusu ancaq görgahdan gəlir. Ulu babam çay daşından qaldırdığı daxmasına qapı qoymayıb. Yoşan in ulu babam qapısında gözləyir. Bizim nəslin qəbirləri də qapısızdır. Mən ölənlərim üçün qəribsiyirəm. Hər gedən özü ilə bir şey aparır. Hamısı torpaq altında əsirdi. Mən də burada. Dünya içində əsirəm. Kim öldü, kimi diridi, onu bir tek kişi bilir. O kişi. Daxmalarımda, qəbirlərimizində, qapılarını açıp bağlayan. Açın qapıları, ay əsir. Yalanlarım çok seviyorum. Bir dəqiqə, indi bir buna baxın. Ehtiyatlı olun. Örtün qapını.
Yavaş yavaş. Yavaş. Ayağı vuran o. Yavaş yavaş. Yavaş yavaş. Al bunları. Tez ol, tez ol. Orada hele bir deste de yaralı var. Üç gündür yatmıram, beynim çatlayır. Ha, koy o siyahımı sen okuyayım, sonra yattan çıkar. Oku. Yağlılardan başlayıram. Mayor Kerimov. Bilirsen ne oğlandı bu. Karnından yaralanıp. Ayağında ve sol kolunda çürüme korkusu var. Resinat Cefarov. Ayaklarını kestik. Asabdan gözlerde tutulup. O vaziyette Allah'ın yodunu da tapabilmirim. Neyse. Sıravi İsmailov. Beyni zedelenip. Organik değişiklikleri var. Bana iki defa gülle atıp hiç kimi de tanımır. Ha. Bir nefere yetmişik. Kızılçayla koca kişiydi. O yaşta, o kanın kalanın içinde dikine kızılça baktı dey. Bir nefer de var, namalum esker. Bilinmir bizimki diye düşman taraftandı. Eskerlerimiz onu... ...düşmenin arasından meşeden tavırlar. Bu adamın yaşamağı mucizedi. Ne oldu ki ona? Eli, ayakları, yüzü, bedeni, hamsi yanıp. Vay vay. Muhtelif dereceli yanıklardı. Bilmirim miniye düşüp, yoksa işkence veribler ona. Ancak nefesi gidip gelir. Hiç tanımak olmuyor. Yanmış paltanımda ordumuzun nişaneleri vardı. Merhem koyup tenzifle sarılmışım. Nahal tenzifle sarımsan. İndi onun bedeninden asma olacak. Bırakın beni. Görün bu kimdi, ne olur kimdi. Keften danışırsan iyi. Görürsen o ekstremal vaziyette. Yavaş yavaş. Görün ne olur. Harada ben bir gün diyen bakın, görün ne olur. Kimdi bu? Dedim akı geri durun, tokunmayın ona. Bu niye akıra kalın? Hacı. Tez maşına. Yol verin. Yol verin. Ay yazık. Ay yazık bana. Hadi hadi. Oğlumu getirdin. Bu benim oğlumdu he? Özü dedi sana. Bes, benimle niye muştuluk istemirsin? İstedim benimle muştuluk. İstiyorsan oynayayım sen için. İstiyorsan. İstiyorsan oynayayım sen için. Muştuluğum oynamaktı. Oynayayım senin için. Oynayayım he. Oynayayım he. Oynayayım senin için. Oynayayım he. Oynayayım senin için. Oynayayım. Getireceğim oğlunu ana. Senden hele muştuluğu da alacağım. Geçtik. Sürgeley, buyurun, senedlerdi. Bu ne kovluktu? Bu necə senet doldurmaqdı? Hele adını peşekar həkim koyup. Tez olun, ağır yaralıları reanimasiya şöbəsinə qaldıralım. Birbirinizə mani olmayın. Yüngül yaralıları dördüncü mərtəbəyə. Bu ne maşınlarda doldurmuşsun səyətə?
Tez olun, çıxardın onları buradan. Nətərdir orada vəziyyət? İndi bilmirəm. İlkimiz çoxdur. Çoxdur. Laçın dəhlizini almırıq. Hələ gücümüz çatmaz. O yazığa bax. Ona bax sən Allah, ona bax. Anan ilsin, anan ilsin. İndən sonra onu kim tanıyacaq? Yəqin miniyə düşüb. Sən onu tanımırsan. Tanımam. Bizim hissədən deyil. Gel gelir. Hə. Saxla, amma kızını saxla. Saxla, hey bala, saxla. Hara soxulursan, ha kişi? Ən böyük əsgər sənsən. Nə istəyirsən? Üç aydır oğlumun sulağındayım. Yer qalmayıb adam göndərməmiş olum. Axırda özüm gəlmişəm şəhərə. Görkəmindən görürəm ki, ən böyük əsgər sənsən. Oğlumu görməmsən. Ay əmi, bu qədər əsgərin arasında mən sənin oğlunu hardan və necə tanıyım? Arıq, hündür oğlandır, gözəldir. Hansı hissədəndir? Yazırdı ki, kəşfiyyatçıyam. Rəhimov bağır, Şamaxıdandır. Deyirsən kəşfiyyatçı? Bəli, bəli, bəli. Yaxşı, gəl gedək görək, bəlkə oradadır. Güdük oldu oğlum, güdük. Keç içəri. Gördün? Adamın adamı. Вот уж 3 месяца, как нет ничего от моего сына. Когда уходил, сказал: «Мама, здесь мой дед похоронен, здесь ты родилась, здесь я родился, это же моя родина, я пойду воевать». Правильно. Молодец, сын. Не знаю, кем. Дедлер ветендарда. Бізде балам бар. Өз әлімді кейіндірдім, кейіндірдім. Dedim, kime deyim bu dərdi, hara gedim? Məni başa saldılar ki, get nazirliyə. Getdim, dedilər, yoxdur burada. Bilmirik yerini. İndi deşitmişəm ki, naməlum əsgər gətirdilər. Tez gəldim. Bəlkə əsrimiş qaçıb be. Yazının sifətində islahat yox. Başdan ayağa tənzif məsarını tanımaq mümkün. Yanıb külə dönüb, uzanıb da belə. Hamı ümidini bağlayıb ki, bu onun adamı. Ümidlə gəlib gəlib. Bizim qohum 5 aydır burada məruzə olunur. Dağla dərman verir. Batalyonumuz düşdü mühazisində. Mən də ayağımdan yaralandım. Hərə bir tərəfə Yine ne dayar var? Yorulmadın sen? Dur gel sen. Dur. Gel gel. Gel yorum. Gel. Geç sen. Ne olup? Tapsaydın tapardın da. Bir ildi aktarırsan. Canın yazın gelsin, üzme özünü. Geç. Geç Eylül, geç. Her adama inanma. Oğlum belki de sağdı. Belki de tapılacak. Özüm öledim. Ona hiç ne olmayacaktı. Bir gün karpuz almıştı. Dedi ki sen kes, ben de kestim. Başını da falçın çaladım. 4 bölüp attım döşemeye. Atmamıştım da dedim ki, sen bəxti atıram oğlum. Attım. 4'ü de tersine çöktü. Ters düştü.
Yanına gitmiştim. Alaca bir kendidi. Füzuli'nin kendi. Yeniçeri girmiş Şırımlı sahile mene taraf kaçırdı. Ne kadar kaçırtısı bab balaca geçilirdi. Eynindeki sırıldı da Şırımlı torbağa okşuyordu. Şırımlı torbağa sayesinde sırıldı da hemen o karpuza okşuyordu. Onun falını ben özüm ters getirdi. Özüm. Özüme bağışlıyor. A kişi nedir? Oğlundu. Ha? Yok. Tanıya bilmedim. Onun falını ben özüm ters getirdim. O karpuz kabukları düz düşseydi ona hiç de olmazdı. Daha karpuzu da bakabilirim. Oğlum da yokuma girmiş. Hiç yatırım. Gözünden mi bayatım? Yazıksan. Özür istiyorum. Oğlun ne sanatın sahibiydi? Oğlum? He. Oğlum uşak deli. Ne sanat? Bakın. Hündür oğlan değil? He. Boyda atasını çekip. Hündür yanında boyda. İndikiler cılızdı, boyları balacadı. İndi benim oğlum boyda adam olmaz. Niye soruşursan ki? Bilirsen, bugün seher bura bir defa yaralı getirdi. El yüzü yazığın temiz yanıp hündürdü. Hardadı? Hele reanimasyadadı. Bir sabrın olsun ayar var. O yüz gözün sargısını açsınlar, özüne gelsin, sağalsın, sonra geri girersen yanına. Aa, ay bacı, hara gidersen sen? Ay bacı, ay bacı, sen ona bırakmazlar. Tanımadım. Ay emmi, sen gel bir iki gün sabrele. Koy hasta özüne gelsin. Aylandan sonra ya sesinden ya da yüzünden tanıyarsan o ki değil. Bu senin oğlundu ya yok. Yakşı? Tanıyabilmedim. Ümidini üzme. Möhkem ol. Sağ ol. Ya Allah. Faniye bilmedim. Amin. İçerideki senin oğlundu. Şimdi durup yedirem. Koy biraz dincim alında. Aşı onu demirem. Değilim içerideki oğlundu. Allah muharebe salanı başına taş salıydı ay bana. Oğullarımızı tanıyabilmedik. İçeri girmeye göre zabiti ne kadar büyüktü? Oğlum olsaydı iyinden bilerdi. Oğlum olsaydı tencip altından da o beni görerdi. Görerdi. Muharebe kokusu bütün kokuları odur. Görerdi. İndi oğullarımızdan muharebe iyi gelir. Yok. Hissederdi oğlum olsaydı. Hiç olmasa yüreğinin düğüncüsü değişerdi. Tırnağı boyda etini görseydim rencinden bilerdim. Ama oğlum kim uzanmıştı? Ayakların da onun kimi uzatmıştı. Dümbedüz. Benim oğlum. Benim oğlum. Açın, açın kapını. Bırakın beni, bırakın. Açın. Oraya hiç kimse bırakmıyor. Benim oğlum burada da. Niye bırakmıyorlar? Ay hala. Onlar doğup onu. Ay ana, oğlun indi yatıp. Aylanda girersen yanına. İndi ses salma, keç otur. Bildiğin keç otur. Hiç oturalım.
Sizinki de buradadır. Bilmirəm, hələ baxaq görək də. Sakit danışın. Uşaq yatıb. Oğlum itkin düşüb. Burada içəridə bir yaralı var. Ürəyimi tamıb ki, mənim oğlumdur. Amma yazının sir sifətində heç islahat yoxdur. Sifəti yanıb, külə dönüb. Tanımaq olmur. Baxsan, tanımazsan heç. O mənim oğlumdur. O mənim oğlumdur. O mənim də oğlum ola bilər. Yox, o mənim oğlumdur. Bir ildə onu axtarım. Yoxluğuna inanmırdım. Tapılması üçün Allaha dua eləyirdim. Şükür sənə Allah, tapıldı. Sənin oğlun o biri palatadadır. Hə, sən ora bax. Ay bacı, mən də dua eləmişəm. Allah mənim də duamı eşidə bilər. Bir də ki, içərdəki oğlanın kimliyi elə bilinmir. O mənim oğlumdur. O mənim oğlumdur. Ay xala, o adamın kim olduğunu heç kəs bilmir. Heç hərbiçilər özləri də bilmirlər ki, o kimdir. İndi sən hardan bilirsən ki, o sənin oğlundur? O mənim oğlumdur. Bəlkə elə mənim qardaşımdır. Bir dayan da, bir özünə gəlsin, bir dursun, danışsın. Desin ki, bəs atası kimdir, anası kimdir? O mənim oğlumdur. Bəs bu oyanıb deməz ki, ay köpəy oğlu, sən kimsən? O mənim oğlumdur. O mənim oğlumdur. Özünü dəbəliyə büküb satmışam içərdəki çarpayısına. O mənim oğlumdur. O mənim oğlum. Mənim qardaşımdır. O mənim oğlumdur. Mənim də oğlum ola bilər o. O mənim oğlumdur. Açın qapları, əsirlər. Mən yovşan qoxusuyam. Vəziyyətin pisləşməyi kreslo davasının nəticəsidir. Başa düşmürlər ki, ancaq o kişi gəlsə müharibəni dayandıra bilər. Əşi, onu da sıxmaq istəyirlər də. Heç vaxt bacarmayacaqlar, görərsən. Belə bir iş olar, üzüdür. Bax, biri də gəl. Hop. Gördün, gəlib çatdıq. Ay, bacı, içəri gəlsə buraxmırlar. Mən o yaralını görmək istəyirəm. Ay, bacı, olar? Hamı o yaralıya baxmaq istəyir. Hamı onunla maraqlanır. Hamının öləni, itəni var. Mən hamını içəri buraxa bilmərəm axı. Yaxşı, səni tanıyıram. Tez-tez gəlib gedirsən bura. Sən uşağınansan, ona görə səni buraxacam. Onu gizlət, yaxşı deyil. Cəmaat nə deyər mənə? Gəl, keç içəri. Çox sağ ol. Daha heç kəsi buraxmıram. Karantindir. Bulalıb buraxırsan. Oğlum oyandı. Ne oldu? Mənim oğlum. Yox, yox. Deyinə, bu şey içi gəlir. Hələ ki, özünə gəlməyib. Salam. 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 Sarıqlı yaralını görən olub? Bu kişi görüb. Bağışlayın, siz gördünüz? Bəli, qızım, gördüm. Halı necədir? Gözlərini açıblar. Gözləri zadı görünmür. Gəl, gəl. Gəl, otur. Gəl, eylək. Gəl, bana. Gəl. Ay, sağ ol. Otur. Sən babasan. Hə, babayam. Baba. Mənim oğlumun gözləri göm göydü.
gözlerini görsem, o dəqiqə tanıyarım ona. Benim oğlumun gözleri kapkaradı. O benim oğlumdu. Atamın da gözleri göy olab. Babamın da. Bizim neslimizin gözleri göm göydü. Göy gözler nesliyiz biz. Beyzadeyik. Benden başka. Göy gözlerin gözleri pis olur ha. Gözleri bağlıydı. Gözlerini görebilmedim. İnanırsınız. Desem inanmazsınız. Oğlumun gözlerinin rengini de unutmuşam. Unutmuşam. Olar. Ne lazımdı? Salam. Bağışlayın, narahat elədim. Sizden zəng vurma olar. Buyurun. Alo? Alo? Mənəm. Yox, hələ qospitaldayım. Deyirəm qospitaldayım hələ. Anama deyinə ki, hələ özünə gəlməyib. Yox, özünü görə bilməmişəm. Yadımdadır. Ayşe, yadımdadır da deyirəm. Üç xalı vardı, kürəyində, əlində, bir də ayağında. Sağ ol. Nə indi? Küçük qardaşımdır, son beşiğimiz. Necə oldu ki onu bıraktınız? Elə mənə oradan da budur. Sən bilən ölüb? Ölüb? İnanmıram. Ağlım kəsmir. Apardılar, yoxsa könüllü getdi? Könüllü. Cəbhəyə gedmək istəyəndə soruşdum ki, ay qardaş, qəhrəman olmaq istəyirsən. Cavabında nə desə yaxşıdır. Deyir, mən belə yaşamağı bacarmıram. Kölə olmaqdansa ölmək yaxşıdır. Soruşdum, ay qardaş, indi mən anamıza nə deyim, heç onu düşünmüsən? Dedi, anam məni səndən yaxşı başa düşəcək. Yadımdadır, deyirdin ki, yalan miflər qurub özümüzü qəhrəman xalq, iqid millət adlandırırıq. Mən özümü allada bilmərəm. Qəhrəmanlıq ani bir vəziyyətdir. Əzbafın biri də bir anın içində qəhrəmana çevrilə bilər. Orada müharibə gedir, buradakılarsa özlərini allada firavan yaşayırlar. Mən yalan içində yaşamaq istəmirəm. Soruşdum, yaxşı, sənin bu vətən üçün belə yanmağını bilən var. Cavabında dedin, sən hər bahar açılan güllərə bax. İndi mənə hər şey aydın oldu, qardaş. Bağışla, qardaş. Sən getdin, mən qaldım. Naməlum əsker, biz onu çəkməliyik. Olmaz. Əlvi çək, olmadı ki. Ayəmi, biz dövlət sifarişi ilə işləyirik. Heç olmasa onları bırak ki, qoy gedib çəksinlər. Yaxşı keçin, getdi. Bu barabanı desterize eləmək lazımdır. Ekstrinin üçün barabanı ver, o birini də sən gətir, tez. Sən nə dedin ha? Ay nə bilim, bu dafiyə naziriyi, dövlət sifarişi. Sən zarafat elə. O biri redaksiyalar aylanacaq, bizim kanal sensasiyon materialla efirə çıxacaq. Mən olmasaydım, heç bilmirəm, neyiniciyidiz? Nə oldu, qan? Gəlirəm. İcazə verin də keçin, nə olar, hə? Ona nə olur? Ağlı necədir, gözləri görünür. Buraxın məni, bəlkə köməyə dəydik. Halı pis deyil indi, yaxşı da halı Allah'a şükür, birazdan lab yaxşı olacaq. Olmaz aynım bacım, icazə verim illərdə. Uyandı oğlum. Salam. Əleyküm. Biz Müdafiə Nazirliyindən məlumat almışıq, icazəmiz var. Biz ona müsahibə almalıyıq.
O yazığın da açmağa halı var ki müsahibe de versin. Hiç olmasa şeklini çekerdik. Yaxşı. Biriniz keçin içeri, bakın görün onun şeklini çekmeye halı var ya yok. Ay oğul, yakışı baktı. Biriniz, çekilin kıramı. Koymandı gözlerine olmaz. Bakın. Olmaz, ay kardeşler girirsen olmaz, olmaz. Başhekim icaz verip burada gözlemeye gözlüyün de. Çekilin kenarını karşıdan, çekilin. Так откуда вы приехали? Из Калуги. Я слушаю вас. Видите ли, вот уже седьмой месяц, как от моего сына нет никаких вестей. Он был добровольцем. Добровольцем? Да. Мне трудно говорить об этом. Но мой сын был снайпером на той стороне. Да. Значит, добровольцем. Так вам надо было искать его на той стороне? Я была там. В Ереване была и в Степанакерте тоже. Его там нет, ни живого, ни мертвого. Мне посоветовали искать его у вас. Сказали, что их часть попала в окружение. И что ж вы теперь хотите? Я хотела бы осмотреть палаты, поискать среди раненых. И в морге тоже. Я вижу, что вам тяжело это слушать. Но поймите, я мать, и это мой ребенок. Хоть и взрослый, уже мужчина. У него не было другого выхода. Жить стало так дорого. Да, жить стало дорого. Мой единственный сын педиатр. Он тоже ушел на фронт добровольцем. Он ушел защищать свою родину. Сейчас мой мальчик на фронте военврач. На переднем крае. И вот каждую секунду с той стороны, не дай бог, его может убить такой вот снайпер. Доброволец. Bəli. Bir bura gəl. Baş üstə. Bu qadın Rusiyadan gəlib, oğlunu axtarır. Apar onu palatalarda gəzdir, morga da apar. Baş üstə. İdite, smatrite, doktor vas provodit. Spasiba. Proşu. Smatrite, smatrite, skolkik naşıq detey izurodovala eta vayna. Kaseti çatdırırsan növbətçi rejissora. Xahiş ilə gidən ki, bugün axşam xəbərlərində efirə getsin. Hasta ol, sən burada qalırsan, bizimlə gedmirsən? Yox, burada qalıram. Yaralar. Amma mütləq bugün xəbərlərdə efirə getsin. Oldu. Yoxsa bütün zəhmətimiz puç olar. Bir gün mənə dedi ki, bilirsən ata, mən bu torpağın, vətənimin yolunda ölməyə hazıram. Mən də soruşdum ki, ay oğul, sən ki bu qədər vətən, torpaq deyirsən, sən onu nə cür təsəvvür edirsən? Dedi ki, vətən elə sənsən, anamın xatirəsidir, həyətimizdəki ağaclardır, tumuşun üzündəki gülüşdür. Hə, tumur kişi bastıdır. Bir əhvalat danışım sizə. Qonşumuzun oğlu müharibədə ölüb, o da minib başına gedib cəbhə bölgəsinə. Düşmən tərəfdən kimləsə əlaqəyə girib, orada ona deyiblər ki, sənin bir meyidinə bir kilo qızıl, 9 dənə də meyid istəyirik. Ay səni! İndi o bir kilo qızılı tapıb, 9 meyid axtarır. Dərdə bax, adam öz ölüsünü tapıb, ədəb ərkən də bastıra da bilmir.
Bir gün balık tutmaya gitmişti. Geç geldi. Ağladım, yüzümü cırdım. Seyrece yatmadım. Eve Seyre yakın geldi. Elinde de zembil dolu balık. Öyle sevindim. Ben onun boyuna sevinirdim, o tuttuğu balıklara. Her dem bana öyle gelir, yine balık tutmaya gidip. İndice gelecek. Dece ana al, bu balıkları kızardı. Gece balık çok hop. Can Aybala, can. Balık olup düştün ölümün toruna. Aybacı, üzme özgü. Korkma seni. Gel baş bak, gel baş bak, hele yak koyayım. Yok kardeş, daha korka bilmirem. Daha korka da bilmirem. Ну вот, мы с вами побывали везде. А в реанимации? Да нет, что вы, там только наш лежит. Но я слыхала, что там неизвестный солдат, что его лица не видно, и никто не знает откуда. Да, ну поймите, этого не может быть. Наш он. А вдруг это мой сын? Доктор, можно я останусь, подожду? Зря, только время даром потеряете. Не он это. Я все-таки останусь и выясню, можно? Дело ваше, как хотите, можете подождать. Садитесь, пожалуйста. Спасибо. Пики, пики. Гель, гель, дай раз гезей. На-на-на-на. Хей! На-на-на-на. На-на-на-на-на-на. Köpeği şakırağına döşüyorlar. Baş kaldırmak mümkün de. Gördünüz iddiandılar. Bize prikaz geldi, git pürüyor. Komandir olsa da dalda durmuş. Yolma basır. Dedim ay komandir olsa sen nereye kaçırsan. Dedim ben gidiyorum sana patronun geldi. Karışır otmayın. Dedim ay Allah siz kes kapak ha. Patronu ben özüm getirip getiririm lan ha. He komandir olsa kapaka giden kimi onu vurdular. Eceli çatılmış bedbehtin. Tepesinde de biri durmuş ki. Koşnikamın çönün adamı. Bir dönemki başladı hat çekmeye. Güllerine düz alnından lanladım. Müsibetti valla, müsibet. Haberler yok diye. Baş başına bir taraftan yaralılar, bir taraftan da kaçkınlar. O yukarıdan da. Bu nakırın olacak. He, ay kardeş, ay ata, vəziyyət çətin və dəhşətli, ağır və şiddətli, dözülməz və çəkilməzdir. Mən belə deyərdim ki, biz Seytnot vəziyyətinə düşmüşük. Seytnot? Marş irəli, hey, marş irəli. Azərbaycan əskəri Azərbaycan əskəri Əkil bəkil quş idi, divara qonmuş idi. Getdim onu tutmağa, o məni tutmuş idi. Yaxşı mənim ağıllı balam, get biraz oyna. Siz öz gözlərinizlə gördünüz onu? Lap sizi gördüyüm kimi. Dişləri də görünürdü. Görmədim. Vallahi fikir vermedim. Diyesen görünmürdü. Göt diyebilmərəm. Bağışlayın, 5-10 dakika benim uşağıma bakmazsınız, ben eve zeng vurmalıyam. Bakaram. Bakaram, bakaram. Arxayın olun. Özüne gelmeyi belə. Lazım gelse geceliyerim burada. İcazə istəyərəm, yatsıdıraram ordinatorskidə. Yaxşı mama, narahat olma, sağ ol. Sevirdin onu. Əlbəttə, uşağımın atası da axı. Uşağın neçə yaşı var? 5. Allah saxlasın. Allah sənkini də saxlasın. Mənim uşağım olmur. Ərimlə çox istədiyi olsun. Daha haraları aparmadı məni müalicəyə. İndi necə bir yerdəsiz? Təki sən deyən olaydı. Necə olmasaydı, kim düşəydi? Mən də sənin kimi müdid edəm ki, orada yatan, utanılmayan əskər mənim ərimdir.
əlimdə keçindi. Cəbhəyə bir yerdə getdik. İnanmazsan sən. Heç kim də inanmaz. Amma həyatımın ən xoşbəxt günlərini orada. Onunla yaşadım. Bəs sən ərinlə nə qədər qaldın? Toyumuzdan sonra heç bir ayda yaşamadıq. İlk könüllərdəndi. İki dəfə məzuniyyətə gəlmişdi. Onunla yaşadığım saatları saymaq üçün əlimin barmaqları çox olar. Doymadım onunla. Doymadım. Bilirsən, necə oğlanlar gəlib keçir bu qospitaldan. Boylu buxunlu, yaraşıqlı. Baxırsan, tamaşasından doymursan. Birinin ayağı yox, o birinin qolu. Biri kör olub, o birisi isə ağlını itirib. İçim yanır onları görəndə. Biri də var idi, kişiliyini itirmişdi. Amma gözəl oğlan idi. Gecələrin birində xəlvətcə gedib astı özünü. Bu tut ağacının budağından. Allah müharibə salanın kişiliyini qırsın. Heç onu gəlin gərdəyinə girməsin. Xalqımızın vəziyyəti düzələcək. Bunu mən deyirəm sizə. Amma məsələ çox çətindir, ha? Elədir. Qatar-qatar durnalar kimin? Səhv-səhv oğullar. Erməni qəsbkarlarından torpaqlarımızı azad eləyəcək. Düzdür, elədir. Biz qələbə qazanacaq. Bunu mən deyirəm. Sən deyirsən, bunu görürsən, bunun adı nədir? Bunun adı çörəkdir. Bu çörəyi yiyən əskərin vuruşmağa taqəti olar? Necə bilirsən? Düzələcək. Hər şey düzələcək. Torpaqları satıblar, bəs bizim günahımız nədir, ha? Satıblar deyirsən? Yalan deyirsən. İnanmıram mən sənə. Yalan deyirsən. Sakit ol. Yalan deyirsən. Çək onu kəhər. İnanmıram mən sənə. Yalan deyirsən. Səbrəşmə. Ay oğraş. Lap çıxdaq ki, o yuxarıdakı əclaflar satıblar torpağı. Bəs sənə nə gəlib? Sənin qeyrətinə nə gəlib? Bəs sənin babamın qəbrinə erməni işəyəndə yandırmayacaq səni? Ay oğul, ay oğul, ha bala, ne inirsən, ha bala, ne inirsən? Ölürəm ayana. Kişinin dili işləməz, bala, başı işlər. Öküz boydasan, içərdə yatmış o zərif balamı niyə diksindirir? Bütün içim tamam yanır. Kaş məni xilas eləməkdilər. Kaş yarımdan askolları çıxarmayaydılar. Kaş qaladın çöldə, öləydim. Bugünü görməyəydim. Mən əvvəl piyaner idim. Nənəm qırmızı qalstıq, hər gecə yuyub səhərə qurudardı. Mən bu qalstıqı nə sevirdim, nə də ona nifrət edirdim. Püyülərin boynuma bağladığılar bu qalstıq mənim taliyim idi. Taliyi seçmirlər. Talih səni seçir.
meşesini ermeniler öldürende meydana çıkıp bolluca dondurma yedim. Benim yediğim dondurma yaxşı dondurulmuştu. O dondurmanın donu hələ də açılmayıb. Sonra dostlarımın çoxu siyasetçi oldular. İndi onlar yekə siyasetçidirlər. Gözümün qabağında kişilər dəyişdi. Amma hamısının boynunda kırmızı qalstukun yeri qalıb. Tezə yeməyə öyrənməyən, köhnə yeməkdən iyrənən nənəm acından öldü. Allah Allah! Mənəviyyatı tapdanmış millətin yazıcısı olmaq məşəqqətdir. Aha, tuttum. Tuttum, kaç tuttum, kaç, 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 kaç. Kaç tuttum ha. Bak, ay. Bak tuttum ha, kaç. Kaç, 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 kaç. Aha. Aha, bir dakika. Ay, yavaş ol. Körsən, bu boyda uşağı görmürsən. Görmedim, bağışla. Üzür istəyirəm, mən də görmədim. Oğlunuzdur. Hə? Yox. Eyb yox, mənimki də belə gətirib. Yox, tapşırıblar. Xəstə yanına gəlmisən? Yox. Sanitar işləyirəm. İşləyəcəm, yox, işləyirəm. Səsini bir dəfə eşidirəm. Heç, özünü də tanımıram. Mən bugündən işləyəcəm. Onda tanış olaq. Keçmiş tələbə indi isə yaralı. Gələcək müharibə veteranı. Keçmiş tələ jurnalist indi isə qospitalın sanitarı. Gələcək... Qəşən qızsan. Mərkəzi hərbi qospitala üz-gözü tamam yanmış, naməlum yaralı əskər gətiriblər. Onu düşmən tərəfindən mühasiriyə alınmış, meşədən tapıblar. Yanmış paltarında milli ordumuza məxsus hərbi nişanələr özünü biruzə verirdi. Biz tamamilə əminik ki, bu igid xalqımızın qəhrəman oğludur. Hələ ki, onun adını müəyyənləşdirməmişik, amma igidliyi, qorxmazlığı bizə bəllidir. O tək başına cəbhə xəttindən xeyli içərdə, 6 ay düşmənlə üz-üzə, mərtliklə vuruşub. Onun qurduğu minalar... Mən onu tanıyıram. O ağzı burnun bintdini. Əcda oğlandı. Bilirsən nədir o? Gözümün qabağında 50 tankı çeyniyib, çeyniyib yedi. O ekstremal vəziyyətdə çətinliklərlə üzləşən həkimlərimiz... Yaxşı, hamı öz palatasına. Kim şam eləyib, dərmanlarını atsın. Dur gedək. Sən nəyə nədir? Televizorun niyə söndürdün? Tanıyırsan onu? 500 dəfə Yerevana gedib, oradan dil gətirib. Mal dili. Adı əcdahadır da. O doğrudan da qəhrəmandı. Sən kimi avara deyil. Mənəm avara. Avarayam mən, avarayam. Mən 3 ildir vuruşuram. 3 ildir səngərlərdən çıxmıram. Axı, sən ardan biləsən ki, mən kiməm. Sən sənə avara. Siz avara. Avarasız hamımız. Yaxşı, hamımız avarasız. Yaxşı, hayküy salma. Bir dəfə keçmişdim düşmən tərəfə.
Dillerini bilirim axı. Ağçı, ağçı. Yağçı, yağçı. Parta portu. Üç dördünü büktüm, bağladım. Vurdum koltuğuma. Getirdim bu tarafa. O vaxt rəhmim fısqırıq vaxtları idi. Aa, bilirsən mənə dedilər. Maladəs ağam yerim. Sonra mənə dedilər ki, səni yeni kəşfiyyata göndərəcək. Amma bu səfər daha təhlükəli yerəm. Təhlükəli yer hər olsa yaxşıdır. Bizim öz ştabımız. Vallahi, erməni olsun, rus olsun. Adamlardan heç vaxt qorxmamışam. Qədirsizliyidən qorxursa, ha? Yox. Yalandan, şişirdmədən qorxuram. Ayə, xəbərim var ki, indi bizdən başqa hamını şişirdib şar kimi ifiliyiblər. Cəmatın 90%-i qəhrəmandı da. Niyə muzlu bəy, saçları nə rəngdədir? Üzündə çapıq varsa mənim oğlumdur. Profesör, bıraxın məni içəri, gözlərini görüm, gözlərini görüm, arxayını olub çıxıb gedirəm. Olar, bıraxın məni içəri. Keçən dəfə çarıxmışam, bu dəfə tanıyacaqam, valla tanıyacaqam. Onun vəziyyəti çox ağırdır, ölüm ayağındadır. Bir balaca narahatlıq ölümünə səbəb ola bilər. Qospitalın qapılarını bağlamaq üçün əmir vermişəm. Sizi başa düşüb, eşiyə çıxartmıram. Çox sağ olun. Xahiş eləyirəm, xahiş eləyirəm, qospitalın iş rejimini pozmayasınız. Bəs operatoru buraxdınız axı içəri. Operatoru içəri bıraxan həkim öz cəzasını alacaq. Səhərdən mənə yüzlərlə zəng olub. Qəzetlərdən, jurnallardan, televiziyadan zəng vurublar. Heç kəs içəri buraxmamışam. Onlara sensasiya lazımdır, insan ömrü yox. Xahiş edirəm, yerinizdə sakitcə oturun, xəstə özünə gələnə qədər. Adını deməyiniz, Mozu. Bəlkə bir dəmə baxın, hə? Çağırdım onu yanıma. Dedim, gəl səni evləndirəm. Ona bir qız tapdım, bir qız tapdım ki, şəkil, özü də. Onda hələ qarpız çıxmamışdı. Qız tapdım. Amma gəlinlik paltarını tapa bilmədi. İki dəfə kinoya da getmişdilər. Biletlərini saxlamışam. Gəlinlik paltarını tapan günü ara xəbəri də gəldi. Ceysim var, gümüş kəbərdi. Bağlayacam gəlinin belinə. Bircə bu aylıydı. Bircə bu aylıydı. Müharibə oğlumu dəyişdi. Cibimdə bir məktubu var. Qoy oxuyum sizə. Başınızı ağrıtmıram ki. Başımız var ki. Oğlum cəbhədən mənə düz 11 məktub yazıb. Hamısı da belə başlayır. Əziz anam. Oxu. Salam ata. Mən əsl həyatı burada anladım. Sən demə, həyat mən fikirləşdiyim qədər asan deyilmiş. Çətini öz işini tapmaqmış. Niyə mənə vaxtında hər şeyi anlatmadın? Bu qədər ölümün qanın içində, o qonalıqda axıtdığım günahsız qanı heç yer unuda bilmirəm.
İndi ben çok kan aktımışam. Burada öldürdüklerim bana karşı vuruşan eli silahlı, namusumuza, torpağımıza göz dikmiş əclaflardı. Bu günahlıqda öldürdüğüm oğlansa günahsızıydı. Ben hemşe güven edirdim ki sen beni bütün belalardan kurtarmaya qadirsən. Ama aslında sen beni bütün belalara sensenmiş salam. Ata, her şeyi pul həll eləmirmiş. İndi qanım axana kadar vuruşacağım. Belki qanımla evveler yaşadığımı boş, şerefsiz ömrümün günahlarını yudum. Əsker gitmeyimi de sen hapishanaya düşmeyeyim diye fikirləşib tapdın. Oğlana göre mənə 10 il verəcəkdilər. Özün de bilmeden sen mənə həmişəlik hapishanaya saldırdın. İndi mən öz içimde dustağam. Özümə en ağır ceza kesmişim. Pul verip beni özümden xilas eləyə bilməzsən. Mən pul götürmürəm. Özümə ölüm cezası kesmişim. Qana qan. Burada çok şey benim için duruldu. Sağ ol. Sen gerek hayatı mənə qabaqcadan başa salaydın. Bizi elə bugünə qoyan sizsiz. Başınıza şlepa qoyub satdınız torpaqlarımızı. Yaxşı. Hayırdır? Siz bunları tanımırsınız. Bunlar baştan ayağa xatadılar. Belə quzu kimi oturmağına bakma. Əlinə qələm düşsə, altına stul qoysa, hamımızı tapdalayıb əzər. Müharibəyə də bizi bunların içi boş şlepaları çıxartdı. Pulun çoxdur. Pulun çoxdur, get ordumuza bir dənə tank al, Rusiyadan. Mektubu bilirsin ya, oxudum sizə. Təngə gəlmişəm daha. İstəyirəm hamının məndən zəhləsi geçsin. Mən elədim, mən öldürdüm oğlama. Axır nə qədər üzdən bir cür, daxildənsə başqa cür olmaq olar. Mən oğlumu yalandan qəhrəman atası olmaq üçün böyütməmişdim. Başa düşürsünüz? Mən oğlumu qəhrəman olmaq üçün böyütməmişdim. İstəmişəm ki o həmişə yanımda olsun. Yesin. İçsin. Gəssin. Hamıdan yaxşı olsun. Dağ kimi arx olmuşdum ona. Ama axırını aldı. Oğlum başka adamıymış. Bala, mənəmmiş günahkar. Dünyaya geldiğin ilk günden seni damla damla öldürürəmmiş. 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 Biz bu müharibəni de uda bilərik. Bir neçə aya iqtisadi inqilab da eləyə bilərik. Ən çoxu 10-15 ilə yaxın və uzaq şərqin ən inkişaf etmiş dövlətinə çevrilə bilərik. Birliyimiz olsa, siz bir paradoksa bakın. Adəmdən bəri yaşayan bir xalqın içində bu vaxta qədər bir təbəqə formalaşmayıb. Fəhlə sinfimiz var, yoxdur. Bəlkə ziyalılarımız var, o da yoxdur. Sonra formalaşır. Çünkü cəmiyyətimiz çürüktür. Bu vaxta kadar tam şeklinde formalaşan bir təbəqəmiz yoktu. Elə ona göre de heç bir partiyamız xalqın ve onu destekleyen zümrənin marağını hayata geçirə bilmir. Axı iktidar xalqa qulluq eləməlidir. Xalq iktidara yok. Kim yaralıya qan verə bilər? Birinci qrup müsbət qan lazımdır. Qanı yoxlamaq üçün qan vermə şöbəsinə gedin. Həyətdəkilərə də deyin. Başsa qızım. Mən masut vermişəm, qanımı niyə yoxlatdırırlar?
ты кровный? Я не поняла. А что? Я свою кровь и за тебя дадим. Müharibə salan evini yıxsın bala. Önümüzü də saniyə bilmirik. Görəsən yazığın arvad uşağı harda mənim oğlum sağdı. Heyf da onun gözlərini görə bilməyəcək. Görəsən bilirlər ki ölüb. Allah bu igidə rəhmət eləsin. Nəyət. Moy bul çüç vışı. Ay bədbəxt. Bu yazığın bədənində xal da var. Can bala. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ياسين صلى الله عليه وآله وسلم والقرآن الحكيم إنك لمن المرسلين على صراط مستقيم تنزيل العزيز الرحيم لتنذر قوما ما أنذر آباؤهم فهم غافلون لقد حق القول على أكثرهم فهم لا يؤمنون إِنَّا جَعَلْنَا فِي أَعْنَاقِهِمْ أَغْلَالًا فَهِيَ إِلَى الْأَذْقَانِ فَهُمْ مُقْمَحُونَ وَجَعَلْنَا مِنْ بَيْنِ أَيْدِيهِمْ سَدًّا وَمِنْ خَلْفِهِمْ Thank you.
Oğlum benim. Gülüm benim. Oğlum bu. Allah rahmet eylesin. Senin oğlun göylerdedir. Allah'ın dergahındadır. Allah öz şehit bendelerini çok sevir. Onları uca tutur. Onları İslam'ın sütunu adlandırır. Sevin. Sevin ana. Senin oğlun ölmeyip. O göylerde yaşayır. Onu bir cedefi görebilseydim. Şek getirme Arbat. O Allah'ın cennetindedir. Ben onu görmek. Melekler, huriler, kılmanlar içindedir. O seni görür. Bak ben onu görmek istiyorum. Sen onu görebilmezsen. O bizden alikatta yaşayır. Ben onu görmek istiyorum. O da bu dünyaya kayıtmaz. Hiç olmasa birinci defa görürüm onu. Allah adildir. Sana sabır da verip. Sabırlı ol. Ben senin ölümüne inanmıram oğlum. Seni yitirdiğimi başa düşmürem oğlum. Ben seni yitirdiğimi başa düşmürem oğlum. Başa düşmürem. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil Alemin. Errahmanirrahim. Adamlar Allah'ı unutup yaşayırdı. Ayakları değen yeri dünya bilirdiler. Akılları kesen şey sır. Öldürmek öğrenmiştiler. Yaratmak yok. Damdaştı ki birbirinden aralanmıştılar. Onu görüp tanımadılar. Tanımadılar takmalarımızın da, kabirlerimizin de kapılarını açıp bağlayan kişini. Ben ölenlerimle esir düşmüşüm. Menden olsa, bu baştaşlarında bir telatı yükleyip aparardım. Belki altından bir sap adam çıktı. Akamı yaşamak istiyor. Açın kapları ya sırrar.